Demelik dedi ki say sistemi özü iki yere bölündü. Yani say sistemi neyse saymak için istifade olunan ədədlər bölündü iki yere. Mövqeli say sistemi ve mövqesiz say sistemi. Mövqesiz say sisteminin ne olduğundan danışdıq. Yani qeyd elədi ki, mövqesiz say sistemi magistr qəbul etmir. Sadece rum rəqəmləridir ve rum rəqəmlərinin işarələrini gördük ve onların ardıcılığını, hansının kiçik olduğuna baxdıq. Danışırıq mövqeli say sisteminden. Yani mövqeli say sistemi bize lazım olan esas say sistemidir. Mövqeli say sistemi aslında çoxdur. Yani 2'li, 8'li, 3'lü, 16'lı, 10'lu. Aslında çoxdur say olarak. Lakin bize qəbul programımıza yani ancaq 3 tane say sistemi düşür. 10'luq say sistemi, 2'li say sistemi, bir de 16'lıq say sistemi. İlk olarak belə bir şey deyim ki, onluq say sisteminden izah eləməyə başlamaq istəyirəm. Çünki onluq say sistemi bizim məişətdə istifadə elədiyimiz rəqəmlərdir. Yəni, bizim bildiyimiz ədədlər onluq say sistemindəki rəqəmlərdir. Rəqəmləri hansılardır? Yəni, istifadə elədiyimiz rəqəmlər hansılardır? Onluq say sisteminin rəqəmləri 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yəni 0-dan 9-a qədər. Hamısı daxil olduğuna görə, yəni 0-dan 9-a qədər bunları saysaq görəcəyik ki, burada 10 dənə rəqəm var. 10 dənə rəqəm olduğuna görə bu say sisteminə deyirlər onluq say sistemi və yaxud da 10 əsaslı say sistemi. Yəni 10 dənə rəqəm olduğuna görə 10 əsaslı və yaxud da onluq deyirik. Yəni, qarşımıza belə bir sual çıxsa ki, say sisteminin əsası nədir? Deyəcək ki, say sisteminin əsası bu say sistemini təşkil edən rəqəmlərin sayına deyilir. 10 dənə olduğuna görə 10-luq dediyində. Bəs bizə ədəd verilsə, hansı say sistemində olduğunu hardan biləcəyik? Rəqəmin indeksinə baxacaq. Rəqəmin indeksində və mötərizədə normal halda, yəni əksər hallarda qeyd olunur hansı say sistemində olduğu. Yəni, indeksindəki ədədə baxırıq. 10-luq yazılıbsa, bilirik ki, 10-luq say sistemindədir. Deməli, nə oldu adları? 10-luq say sistemi, 10 əsaslı say sistemi, bir də desimal da qarşımıza çıxa bilər, desimal say sistemi. Yəqin ki, ehtiyac olmaz 10-luq say sistemindəki ədədlərdən hansının cüt, hansının tək olması məsələsi. Yəni, aydındır ki, ədəd özü 2-yə bölünürsə cütdür, 2-yə bölünmürsə təkdir. Keçirəm 2-li say sisteminə. İkili say sistemi de hansı rəqəmlərdən təşkil olunur? 0 ve 1'den. Yadınıza gəlirsə demişdi ki, kompüter ancaq 2 dənə rəqəm tanıyır. 0 ve 1. Yəni bu 2 rəqəmlərlə işləyir. Bunlar elə kompüterin tanıdığı rəqəmlərdir. 0 ve 1. 2 dənə rəqəm olduğuna görə bu say sisteminə deyirlər ki, ikilik say sistemi və yaxud da 2 əsaslı say sistemi. Eyni qayda ilə mötərizədə indeksində görəcəyik. Bir də binary say sistemində deyərik. Mötərizədə görəcəyik, 2 yazıldığını biləcəyik ki, ikilik say sistemindədir. Verilən ədədin sonuna baxırıq. Yəni, tək və yaxud da cüt olduğunu bilmək üçün ikilik say sistemindədir. Əgər ədədin sonu bir rəqəmi ilə bitirsə təkdir, əgər ədədin sonu 0 rəqəmi ilə bitirsə cütdür. Yəni, sonuna baxacaq. 1-dirsə tək deyəcək, 0-dirsə cüt deyəcək. Keçirəm 16-lıq say sisteminə. 8 qayda ilə 16-lıq say sistemində olduğumu da mötərizədə biləcəm ki, yəni 16 yazmasından biləcəm ki, bu ədəd 16-lıq say sistemindəymiş. Rəqəmləri hansılardır? Baxaq. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, 9-a qədər bildiyimiz rəqəmlərdir. Bəs 9-dan sonra? 9-dan sonra artıq hərflər rəqəmləri əvəz edir. Yəni, artıq burada həmin rəqəmlərin yerinə bu hərflər dayanır. A, B, C, D, Y və F. A hərfi bizim bildiyimiz 10 rəqəmini əvəz edib. B hərfi 11 rəqəmini, C hərfi 12-ni, D 13-ü, Y 14-ü və F 15 rəqəmini əvəz edib. Yəni, sadəcə bu F-in özü
16'lıq say sisteminin bir rəqəmidir. Yəni biz bunu hərf olaraq bilməyimizə baxmayaraq, artıq 16'lıq say sistemində F özü bir rəqəmdir. Deməli 16'lıq say sisteminin rəqəmləri oldu 0'dan 9'a qədər bildiyimiz rəqəmlər. 9'dan sonra isə A, B, C, D, Y, F. Yəni bu hərflərlə bildiyimiz rəqəmlər əvəz olundu. 16'lıq say sistemində verilən ədədi hardan biləcəyik? Cüt ya da tək olmağını. Yenə də ədədin sonuna baxırıq. Əgər ədədin sonu cüt rəqəmlə bitibsə, deməli bu ədədin özü cütdür. Yox, əgər ədədin sonu tək rəqəmlə bitibsə, yəni tək rəqəmdə də D baxırıq ki, D hərfi 13-ü əvəz edir, 13 özü təkdir. Deməli bu ədəd təkdir. Deməli, 16'lıq say sistemində verilən ədədin tək ya da cüt olduğunu bilmək üçün sonuncu rəqəminə baxırıq. Sonuncu rəqəm cütdürsə, ədəd özü cüt olur. Ədədin sonuncu rəqəmi təkdirsə, ədəd özü tək olur. Bu qayda ilə buna dedik decimal, binary, buna isə hexadecimal. Yəni, 16 dənə rəqəm olduğuna görə 16'lıq say sistemi və yaxud da 16 əsaslı say sistemi. Qəbul proqramına düşən əsas məsələ nədir? Bu sistemlərindən birindən digərinə keçid eləmək. Yəni, bizə hansısa bir say sistemində müəyyən rəqəm verəcək, deyəcək ki, bunu digər bir say sisteminə gətir, digər bir say sisteminə çevir. Baxaq görək, çevirmələr hansı qayda ilə olacaq. İndi, birinci, başlayacağımız əməliyyat nə olacaq? Onluq say sistemindən digər say sistemlərinə gəlmək, yəni onluqdan ikiliyə gəlmək. Onluqdan ikiliyə gəlmək. Yazılış olaraq belə yazılır. Məsələn, 27 yazılır, onluqda olduğu göstərir və keçmək istədiyi hansıdırsa onu da bu şəkildə göstərir. İlk olaraq belə bir şey qeyd edeyim ki, onluq say sistemindən ikili say sisteminə gəlməyin üsulları çoxdur. Yəni, hədsiz çox üsullar var. Amma mən izah eləyəcəyim qayda belədir ki, onluq say sistemindən bütün say sistemlərinə keçmək üçün ödənilir. Yəni, onluq say sistemindən bütün digər say sistemlərinə keçməyin qaydası budur. Əsas qaydası budur. Onluqdan digərlərinə. Verilən ədədi hansı say sisteminə keçmək lazımdırsa, həmin say sisteminin əsasına bölürəm. Burada ikilik say sisteminə gəlmək lazım olduğu üçün 2-yə böləcəm. Baxaq, hansı qayda ilə bölürük? 27-ni 2-yə böləndə eləyəcək 13. Qalıq neçə qalacaq? 1. 13-ü böləndə 2-yə eləyəcək 6. Qalıq qalacaq, yəni 12 qalıq qalacaq 1. 6-nı böləndə 2-yə eləyəcək 3, qalıq 0. 3-ü böləndə 2-yə eləyəcək 1, qalıq da 1. Artıq proses bitir. Deməli, onluq say sistemindən digər bütün say sistemlərinə keçməyin qaydası belədir. Verilən ədədi hansı say sisteminə keçmək lazımdırsa həmin say sisteminin əsasına bölürəm. Bəs bölmə hara qədər davam edir? Bölmə qismət böləndən kiçik alınana qədər davam edir. Yəni, artıq qismət böləndən kiçik alınıbsa, proses bitir. Yəni, bölmə əməliyyatı sonlandı. Bəs davamı nə olacaq? Aldığımız bu nəticədə, bu görünüşdə sonuncu, yəni axırda dayananlar, yəni qismətdən başlayaraq birinci qalıqa doğru ardıcıl olaraq yazacağım. Amma axırdan əvvələ başlayıram da belə. Yəni, qismətdən başlayıram. Ardıcıl olaraq ilk qalığa doğru, yəni 1, 1, 0, 1 və 1 bu qayda ilə. Artıq biz məqsədimizə çatmış olduq. Doğrudan da gəldik ikili say sisteminə. Yəni, burada ikili say sisteminə fərqli heç bir rəqəm yoxdur. Hamısı ikili say sisteminə rəqəmlərdir. Təkrarən deyirəm, onluq say sistemindən digər bütün say sistemlərinə keçməyin qaydası belədir. Verilən ədədi hansı say sisteminə keçmək lazımsa həmin say sisteminin əsasına bölürəm. Bölmə
qismət böləndən kiçik alınana qədər davam etdirilir. Kiçik alınanda qismətdən başlanaraq birinci qalığa doğru ardıcıl yazılır. Burada da proses bitir. Yəni, onluqdan ikiliyə gəlməyin təkrarən deyirəm ki, yolu çoxdur. Yəni, istəsəz daha qısa bir yolunu da deyirəm. Ancaq mən unikal olan qaydanı izah elədim ki, digər say sistemlərində də bu ödənsin. Bu səbəbdən bu üsulu qeydirədim. Baxaq digər üsula. Onluqdan 16-lığa gəlmək. Dediyimiz kimi, qayda dəyişmir. Onluq say sistemindən digər bütün say sistemlərinə keçməyin qaydası nə idi? İndi 27 verin, məsələn, tutaq ki, 29 verilsin. Heç bir fərqi yoxdur. Eyni ədəd də götürə bilərdik. 16-lığa keçmək lazımdır. Neyəcəm? Dediyim kimi, verilən ədədi keçmək istədiyim say sisteminin əsasına böləcəm. 29-un içərisində 16 bir dəfə. Qalıq neçə qalacaq? Qalıq qalacaq 13. İndi burada düşünürük. Cavabı aldım belə. Mən indi 1, 13 yaza bilərəmmi? Yox. Çünki niyə? Məqsədimiz nə idi? 16-lıq say sisteminə gəlmək. 16-lıq say sistemində 1 var. Bakə yazacam 1. Amma 13 deyə bir şey yoxdur. 13 rəqəmini, yəni 13 ədədini əvəz eləyən bir hərf var. Ona görə həmin hərfin özünü yazmalıyam. Yəni, cavab olaraq belə olacaq. Eyni qayda ilə. Məsələn, sizə desəm ki, onluq say sistemində verilmiş 25 ədədini üçlük say sisteminə gətirin. Eyni qayda ilə 3-ə bölərək bu cür yazacaqsınız. Qismətdən ilk qalığa doğru yazacaqsınız. İndi bunu silirəm, növbətdə izah eləyəcəyimiz nə olacaq? Digər say sistemlərindən onluğa gəlməyin yolu. Məsələn, ikilikdən onluğa. Bu üsul da dəyişmir. Bu üsul da digər say sistemləri üçün ödənilir. Yəni, digər say sistemlərində olan ədədi onluq say sisteminə gətirməyin yolu budur. Verilən ədədin, misal üçün belə bir ədəd verilib bizə, ikilikdən keçmək lazımdır onluğa. Verilən ədədin üzərini axırdan əvvələ doğru və yaxud da sağdan sola doğru nömrəliyirəm. 0, 1, 2, 3, 4. Daha sonra gəlirəm. Burada yazıram bu ədədi, yəni 1 vurulsun. Davamı hansı say sistemindən keçdiyimdən asılıdır. İndi ikilik say sistemimdən keçdiyinə görə yazacağım, vurulsun 2-nin üstü 4. Üstə gəlinsin. Buradakı 0 vurulsun. İkilikdən keçdiyim üçün 2-nin üstü 3. Üstə gəlinsin. 1 vurulsun. 2-nin üstü 1. Üstə gəlinsin. 1 vurulsun. Yox, üzr istəyirəm. 1 vurulsun. 2-nin üstü 2. 2-ni unutduq burada. 1 vurulsun. 2-nin üstü 1. Üstə gəlinsin. 1 vurulsun. 2-nin üstü 0. Yəni, buradakı ədədi vururam möhtərzənin içərisindəki rəqəmin qüvvətinə. Yəni, möhtərzənin içərisindəki rəqəmdə keçdiyim say sisteminin əsasıdır. İkilikdən keçdiyim üçün 2 üstü 4. İkilikdən keçdiyim üçün 2 üstü 3. 2 üstü 2, 2 üstü 1, 2 üstü 0. Aldığım cavab nəticə olacaq. Yəni, 16 üstə gəlinsin. 0-ı nəyə vursam, onsuz da 0 eləyir. Üstə gəl 4, üstə gəl 2, üstə gəl 1. İstənilən ədədin 0 qüvvəti 1-ə bərabərdir. Nəticəmiz olacaq 23. Yəni, aldığım cavab oldu 23 onluq say sistemində. Eyni qayda ilə, yəni qalan bütün say sistemlərindən keçməyin qaydası budur dedim. Yəni, digər bütün say sistemlərindən onluğa gəlməyin qaydası dəyişir. Baxaq, indi 16-lıqda ədəd verəcəm. Onluğa gəlirəm daha doğrusu. 16-lıqda ədəd verəcəm, bunu onluğa gətirməliyəm. Yazıram 2B5, yəni 16-lıqdadır. Onluğa gəlmək üçün nə eləməliyəm yenə? Ədədin üzərini nömrələməliyəm. 2B5-in üstünü nömrələyirəm. Axırdan əvvələ doğru, sağdan sola doğru.
0, 1, 2. 16'lıqdan keçdiyim üçün yazıram 2 vurulsun 16 üstü 2. Üstə gəlinsin, buradakı B vurulsun 16 üstü 1. Və üstə gəlinsin, buradakı 5 vurulsun 16 üstü 0. Yəni, mən bu ifadəni, bu açılışı bu şəkildə yazandan sonra B-nin yerinə 11 qoya bilərəm hesablama zamanı. Yəni, əvvəlcədən B-ni 11 ilə əvəz edib üstünü nömrələmək səhv olar. Yəni, gördüyüm nədirsə üzərini nömrələyirəm. Daha sonra hesablama zamanı B-ni və yaxud da digər hərfləri öz qarşılığı ilə əvəz edə bilərəm. Hesablamada yerinə qoya bilərəm. Yəni, adından da görsəndiyi kimi, bayaq da dediyim kimi, digər bütün say sistemlərindən, onluq say sisteminə gəlməyin ortaq yolu budur. Üstünü nömrələyirsiniz. İstənilən say sistemində verilən ədədi bu ardıcılıqla, yəni bu qaydanın onluq say sisteminə gətirə bilərsiniz.